Fransanın Xarici İşlər Nazirliyinin dövlət katibi Jean-Baptiste Lemoyne ölkə senatının qondarma Dağlıq Qarabağ Respublikasının tanınmasına dair qətnamə layihəsinin qəbuluna münasibət bildirib. Bu barədə Galanyus xarici mətbuata istinadən xəbər verir. O qeyd edib ki, əgər rəsmi Paris qondarma rejimi tanısa belə bu heç kimə xeyir gətirməyəcək. Fransa tərəfindən bir tərəfli tanınma nə Ermənistan, Qarabağ əhalisi, Fransa Minsk qrupunun başqa həmsədrləri, nə də Avropa üçün faydalı olardı, o deyib. Lemoyne'un sözlərinə görə bu addım Fransa hökumətinin rəsmi Paris'in başqa partnerlarının siyasətini əks etdirməyəcək. Xarici İşlər Nazirliyinin dövlət katibi qeyd edib ki, beynəlxalq ictimaiyyət, o cümlədən Ermənistan qondarma Dağlıq Qarabağın müstəqilliyini tanımayıb. Hökumətin məsuliyyəti sual verməkdən ibarətdir. Belə bir jest faydalı və təsirli olardı mı? O əlavə edib. Dövlət katibi vurğulayıb ki, bu addım heç bir fayda verməyəcək.